Şehrikten Taşkent'in mənzərəsi. Şehir demin o ki, ayaqlarımızın altındadır. Burada administrasiyadır. Əmir Teymurun heykəli. Əmir Teymurun müzeyi. Çarx. Özbəkistanın ən hündür binası. Diqqətlə baxsanız, burada görürsünüz. Daha çox ağaç var. Binalardan çox ağaçlar var. Hər yan yaşıllıq. Tıxac bir o qədər də yoxdur Özbəkistanda. Şəhərin mərkəzində doğru getmişdim. Bir o qədər də tıxac yoxdur. Burada elə düzün qoşublar ki, hər şey mükəmməl səviyyədə. Otelimizin həyəti.